Qədim tarixi ilə məşhur olan Astaranın Sım kəndində hər evdə saf, billur kimi təmiz bulaq suyu gəlir. Çünki bu yaşayış məskənin ətrafında 70-ə yaxın bulaq mövcuddur. Odur ki, kənd sakinləri bu nimətdən həm məişətdə, həm də təsarrufatda gen bol istifadə edirlər. Qışda da, yayda da, ondan sonra postanı da görürsə belə gəlir bu suyumuz, gəlir həmişə. Heç olmayıb ki, kəsilsin. 48 ildir gəlmişəm, bu bulağı, bu suyu belə görmüşəm. Kimlə əkiribsə, onları ondan su varırıq, pal-paltar yürürük, bizim içməli suyumuzdur. Ümumiyyətlə, hər nə lazım eləyirik suyla. Vaxtı ilə bu bulaqların suyundan dəyirmanın hərəkətə gətirilməsi üçün də istifadə olunub. Belə ki, insanlar əkdikləri buğdanı da dəyirmanlarda üyüdərək, qış üçün azüqə toplayıblar. Bulaqların suyu o qədər təmizdir ki, hətta çaydanda belə əp yaratmır. Kənd həm də hündür və bol sulu şəlalələri ilə zəngindir. Kəndə istiqamətdən qərb tərəfindən yaylaq, yaylaqdan süzülür gəlir. Belə bu şəlala özü də təxminən şəlaladan 10 kilometr yuxarıda artıq sərhəddir və oradan süzülən sular yığılır, gəlir. Bir hissəsi gəlib şəlalaya çıxır. Digər yeri də var, digər dərələr də var. Axırda birləşik kəndin ortasında hərəkət edir, gəlir Pensər çayına, orada da Şağacıdan Xəzər dənizə tökülür. Dayanmadan axan bu bulaqlardan səmərəli istifadə etmək üçün ərazidə lazımı infrastrukturun qurulmasına ehtiyacı var. Belə olan halda bu nemətdən təkcə Sım kəndinin sakinləri deyil, bütün respublika yararlana bilər.